Azərbaycan Respublikasının prezidenti İlham Əliyev fevralın 25-də Signify şirkətinin baş icraçı direktoru Erik Rondolaçu və şirkətin rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edib. Sizi yenidən görməyə çox şadam. Mən bizim sonuncu görüşlərimizi, ötən ilin yanvar ayında Davosdakı görüşü və həmçinin ötən ilin video konfrans vasitəsilə təşkil olunmuş görüşü xatırlayıram. Çox şadam ki, sizin şirkətlə Azərbaycandakı tərəfdaşlarımız arasında əməkdaşlıq çox uğurla davam edir. Davosda razılaşdırdığımız kimi, siz ölkəmizdə çox mühüm layihələri həyata keçirirsiniz. Biz bütün müzakirə etdiklərimiz və razılığa gəldiyimiz məsələləri icra edirik. Mənə bu yaxınlarda məlumat verilmişdi ki, Bakıda, Sumqayıtda və Şamaxıda küçələrin işıqlandırılması layihəsi uğurla davam edir. Yaxşı nəticələr əldə olunur. Elektrik enerjisinin qənaəti yaxşı səviyyədədir. Bu çox mühümdür. Çünki biz ötən dəfə müzakirə etdiyimiz kimi Azərbaycan şəhərlərinin müasirləşdirmə prosesi davam edir. Ona görə də xatırladığınız kimi Bakıda biz əsas diqqəti küçə işıqları olmayan küçələrə yönəltməyə qərar aldıq. Sumqayıtda, eləcə də Şamaxıda siz layihəni tamamilə üzərinizə götürdünüz. Əminəm ki, belə şəhərlər daha çox olacaq. Çünki biz artıq yaxşı nəticələr görürük. Biz artıq səmərəliliyi görürük. Ötən dəfə Müzakirə etdiyimiz kimi, biz bu texnologiyaları yalnız küçələrin işıqlandırılması sektorunda deyil, həm də digər sektorlarda tətbiq edə bilərik. Xüsusilə Azadlıq müharibəsindən sonra Azərbaycan hər şeyin dağıdıldığı, azad edilmiş əraziləri artıq yenidən qurmağa başladığı dövrdə. Mən dəfələrlə dediyim kimi, biz həmin ərazilərdə çox müasir infrastruktur, o cümlədən ağıllı şəhərlər, ağıllı kəndlər sistemi yaratmağı planlaşdırırıq. Proses artıq başlayıb. Ona görə də bizim müvafiq strukturlarımızla beynəlxalq şirkətlər arasında əməkdaşlıq üçün böyük imkan olacaq. Bu səbəbdən mən əməkdaşlığı davam etdirməyə və birinci layihənin ümidvaram ki, çox yaxın zamanda təhvil verilməsini səbirsizliklə gözləyirəm. Bu əməkdaşlığımızın çox yaxşı göstəricisidir olacaq. Bir daha yalnız müzakirələr və yeni ideyaların inkişaf etdirilməsi baxımından deyil, həm də təmasların qurulması baxımından Davos görüşünün əhəmiyyətini vurğulayıram. Sizi yenidən görməyə çox şadam. Sizin Azərbaycanın lideri olaraq müdafiəyə son qoymağınızı görməkdən çox şadıq. Münaqişə heç kim üçün yaxşı deyil və münaqişənin həlli bacarığına malik olan liderlərin olması bizim üçün çox əhəmilidir. Siz bir lider olaraq vəziyyətdən düzgün çıxış yolunu tapa bildiniz. Thank you. Thank you very much for your congratulations and really. Təşəkkür edirəm. Təbriklərinizə görə də çox sağ olun. Düşünürəm ki, bu həqiqətən də təkcə Azərbaycan üçün deyil, həm də bütün region üçün tarixi nailiyyət oldu. Çünki indi regionun tam inteqrasiya olmaq üçün böyük imkanı var. Hesab edirəm ki, Bakı, Sumqayıt, Şamaxı layihələri sizin şirkətinizin yüksək fəaliyyətini, səmərəliliyini həqiqətən nümayiş etdirir. Bizim yeni planlarımız var. Biz artıq digər böyük şəhərlərlə və əlbəttə ki, işğaldan azad olunmuş ərazilərlə bağlı bu planları müzakirə etmişik. Biz hər bir şəhərin yenidən qurulması üçün baş plan hazırlayırıq və küçələrin işıqlandırılması bunun mühüm bir hissəsi olacaq. Master plan for reconstruction of every city and uh, uh, you know street uh, lighting will be important part of